Nəsimi rayon məhkəməsində Gültəkin Hacıbəylinin xüsusi ittiham qaydasında məhkəməyə verilməsi barədə şikayətə baxılırdı. Keçən prosesdə Gültəkin xanım məhkəməyə etiraz etmişdi, ümumiyyətlə Nəsimi rayon məhkəməsinə. Bu gün həmin məsələyə baxıldı və etiraz qəbul olunaraq Bakı Apellyasiya Məhkəməsinə iş göndərilir. Yəni işin davamı Biraz aralaşaq da. Tələsmin Gültəkin xanım, tələsmin də hazırlaşaq. Hazır. Mən bir daha hər birinizə, burada olan hər kəsə təşəkkür edirəm. Media təsir təmsilçilərinə, eyni zamanda bizim əqidə dostlarımıza. Məhkəmə ilə bağlı onu demək istəyirəm ki, ötən dəfə məlumat verildiyi kimi biz məhkəmə, Nəsim rayon məhkəməsinin bütün heyətinə etiraz vermişik. Çünki bu məhkəmədə dəfələrlə şəxsimlə bağlı ədalətsiz qərarlar qəbul edilir. Övladımla bağlı, mənimlə bağlı, əmlakımla bağlı. Həmişə də məhkəmə bizim əleyhimizə qərar qəbul edir. Hətta o qədər ədalətsiz olub ki, bu qərarların bəzilərini Bakı Apellyasiya Məhkəməsi ləğv edir, Ali Məhkəmə ləğv edir, amma Nəsimi rayon məhkəməsinin istisnasız olaraq biz haqsızlıq və ədalətsizlik görmüşük. Və bu baxımdan bu dəfə də həmin deməli, proses davam edir. Çünki bu işin icraatda götürülməsi öz əsassız olub. Biz təsəvvür edin ki, Azərbaycan deməli, cinayət prosesi qanunvericiliyinə görə şəxsin istihdam qaydasına ərizəsini düzgün tərtib etməməsi və anket məlumatlarının saxtalaşdırılması icraata xitam verilməsi üçün əsasdır. Şəxs, mən istihdam qaydasında şikayət verən şəxs Ankarada yaşayır, Türkiyədə yaşayır, amma sifarişlə Azərbaycanda işin icraatı qəbul edirlər. Və adam da daimi yaşayış ünvanı olaraq, faktiki yaşayış ünvanı olaraq Bakı şəhəri, Abşeron rayonu, Xırdalan şəhərini göstərir. Üzr istəyirəm, Azərbaycan Respublikası Abşeron rayonu, Xırdalan şəhərini və konkret ünvanı göstərir. Eyni zamanda, deməli, bizdə şəxsin Türkiyə vətəndaşı olmasından bağlı məlumatlar var. O məlumatlar hələ təsdiqlənmədiyi üçün mən onu rəsmi olaraq məhkəməyə təqdim edə bilmədim, amma bu məsələdə məlum olursa, yəni artıq qarşı tərəfin məhkəməni aldatdığı, qanunvericiliyə aldatdığı üzə çıxır. Belə halda, yəni bu qədər ciddi qanun pozuntularından siz bilirsiniz, mən qanunsuz olaraq saxlanılmışdım, ölkədə olmadığımı bilə-bilə barəmdə qanunsuz qərar qəbul etmişdilər. Ümumiyyətlə, əsas yoxdur bu işi qaldırmaq üçün, bu barəmdə cinayət təqibində başlatmaq üçün əsas yoxdur. Çünki iki sözdən söhbət gedir, hansısa bir istifadəçinin Facebook statusunun altında iki şərhdən gedir. O şərh də silinir, həmin o Facebook sahibi tərəfindən status da silinir. O baxımdan absurd bir məsələdir. Aydın ki, bu mənə, Milli Şuraya, deməli, təzik xarakterli məsələdir, amma prosesin gedişində özünüz gördünüz ki, nələr üzə çıxdı. Həmin şəxsin, o Leyla Böyüncünün doğrudan da Azərbaycanda, deməli, etnik təfriqə yaratmaq məqsədi ilə, xalqlar arasında bölücülük yaratmaq məqsədi ilə çox aşağılayıcı, qanuna zidd fikirləri, mən o barədə çox danışmaq istəmirəm və hətta onun Azərbaycan dövlətinin Türkiyə dövlətinə qarşı əsassız, qərəzli, ağır ittihamlar üzə çıxdı. O baxımdan, yəni bizim bugün etiraz Nəsim rayon məhkəməsində etiraz verməkdən başqa bir yolumuz olmadı. Çünki biz ümid edirik ki, Apellyasiya Məhkəməsi bu yanlışları düzələcək, bu işin icraatı qəbul olması kökündən yanlış olur. Bu, xüsusiyyətən qaydasında bu şikayət ərizəsi icraatı da götürə bilməzdir. Yəni, ona görə də məhz etirazımızı Apellyasiya Məhkəməsinə göndərmişik. Çünki Apellyasiya Məhkəməsi öz şəxsi təcrübəməsində deyirəm ki, bir neçə dəfə mənimlə bağlı ədaləti bərpa edib. Amma Nəsim rayon məhkəməsində mən heç vaxt belə bir halına rast gəlmədim, rastlaşmamışam. Hörmətli xanımlar və bəylər, çox təəssüf ki, Gültəkin xanıma qarşı bu əsassız iddia və əsassız məhkəmə çəkişməsi uzanır, davam edir. Bunun özü əslində bir təzyiqdir. Əvvəlcə ola bilsin ki, çox böyük planlarla başlamışdılar bu xüsusi iddiama
Amma prosesin gedişində bu proses bütövlükdə hakimiyyətin özünün ifşasına yönəldi. Əvvəla tam sübut olundu. Gültəkin xanım bir hüquqi əsasları dedi, mən təkrarlamaq istəmirəm. Bu işi ümumiyyətlə icraata götürmək üçün heç bir hüquqi əsas yoxdur. İstənilən başqa bir şəxs eyni iddialarla, eyni qaydada sənədlərini tərtib eləyib təqdim eləsə Azərbaycan məhkəmələrinə o sənəd götürülməyir. Çünki çox ciddi səhvlərlə doludur bu iddialar və xüsusi tam qaydasında cinayət işinin başlanması belə bir əsassız iddialarla ümumiyyətlə mümkün deyil, bu özü artıq təzyiq xarakteri daşıyır. İkincisi, Azərbaycan hakimiyyətində ola bilər ki, kimlərsə ümid elədilər ki, bu prosesi siyasi prosesə çevirərlər. Özlərinin müəyyən əlaltıları vasitəsilə Azərbaycan müxalifətinə qarşı, prinsipial mövqedə olan Azərbaycan müxalifətinə qarşı, Milli Şuraya qarşı, güya xalqlara ayrı seçki münasibətlə bağlı müəyyən şübhələr yarada bilərlər insanlarda. Zaman keçdikcə o da alınmaz. Əksinə, bizə qarşı, Gültəkin xanıma qarşı olan bu iddialar özü əsas yaratdı ki, biz də Azərbaycanda yaşayan xalqlarla bağlı gerçək fikirlərimizi böyük tribunalardan, yüksək ştrajla çatdıraq xalqımıza. Hal-hazırda biz, deməli, bu situasiya əsas yaratdı ki, biz ümumiyyətlə Milli Şuranın xalq cəfəsinin gələcəkdə Azərbaycandakı xalqlara necə yanaşacağı ilə bağlı platformamızı da biz elan elədik. Bizim Azərbaycanda yaşayan bütün xalqlara münasibətimiz eynidir. Və bu eynilik əslində Qarabağ savaşında həm birinci, həm ikinci savaşda qan qardaşlığı ilə möhkəmlənib. Bizim Azərbaycanda yaşayan bütün xalqlar, türklər, talışlar, ləzgilər, avarlar, kürdlər, tatlılar, lahıclar, ingiloylar, bütün xalqlar heç biri fərq qoymadan canından keçib bu torpaqlardan ötürür. Hamı bu ölkənin hər qarışından ötürü canından keçib və ona görə də kimsənin ixtiyari həddi yoxdur ki, Azərbaycanda xalqlar arasında hansısa bir ixtilaf yaratsın. Və biz bu məhkəmə prosesində fikirlərimizi bütün xalqımıza çatdırdıq və Azərbaycan hakimiyyəti başa düşməlidir ki, başlatdığı bu proses artıq əks effekt verir. İndi artıq bu prosesin uzanmağı həm Gültəkin xanımın hər dəfə təqsirsizliyini yüz minlərlə insana çatdırır, həm Azərbaycan müxalifətinin geniş dünya görüşü, o cümlədən Azərbaycanın gələcəyi ilə bağlı, Azərbaycanda yaşayan xalqlarla bağlı konsepsiyasının daha çox insana çatdırılmasına şərait yaradır. Ona görə də bu prosesi açığı niyə görə uzadırlar, mən başa düşə bilmirəm. Azərbaycan hakimiyyətinin birinci dəfə deyil ki, belə qeyri-rasional hərəkətlərini görürük, özünə zərər vuran addımlar atırlar. Bu da həmin addımlardan biridir. Və yeri gəlmişkən, mən təəssüfümü ifadə edirəm ki, bugün Bəxtiyar Hacıyev də deməli, həbsdə saxlanıldı, 9 gündə aclıq eləyir, səhhətində ciddi problemlər var. Bütün dünya ona azadlıq tələb eləyir, biz də ona azadlıq tələb eləyirik xalq olaraq. Amma oran o məsələdə də hökumətin addımları, baxın, qeyri-rasionaldır. Həm Bəxtiyar bəyi həbsdə saxlamaq, həm Gültəkin xanıma qarşı bu məhkəmə prosesini uzada-uzada getmək. Nə var ki burada? Hüquqi əsaslar var. Artıq imtina eləyin bu cinayət işindən. Bitsin bu söhbət. Çünki onsuz da bumerang effekti ilə özünüzü vurur. Amma bu prosesi uzatmaq, hamısı birlikdə bumerang effekti ilə Azərbaycan hakimiyyətinin özünü vurur. Azərbaycan hakimiyyəti özünün zorakı siyasəti ilə, represiv siyasəti ilə dünyadan hər gündə bir az təcrid olunur. Və son hadisələr göstərir ki, çox təəssüf ki, Azərbaycan hakimiyyəti düşünülməmiş siyasəti ilə Azərbaycanı dünyaya qarşı qoyur. Çox təəssüf ki, mən bunu deyirəm. Çünki təkcə Azərbaycan hakimiyyəti deyil təcrid olunan, Azərbaycandır təcrid olunan. Ona görə də mən növbəti dəfə Azərbaycan hakimiyyətinə səslənirəm. Səhvi etiraf eləməkdən çəkinmək lazım deyil. Zərərin harasından qayıtsan kardır. Sizin bu son addımlarınız, indiyə qədər ki repressiyalarınızın hamısı, o cümlədən son bu iki hərəkətiniz də təkcə Azərbaycana qarşı yox, Azərbaycanın marağı sizi az maraqlandırar, həm də sizin şəxsən öz qrup maraqlarınıza qarşıdır, özünüzə zərbə vurursunuz. Ona görə də Gültəkin xanımdan da əl çəkin, bu cinayət işi bitməlidir, tutan verilməlidir, heç bir əsas yoxdur bu işə, Bəxtiyar bəy də azad edilməlidir və qarşıdan artıq 31 dekabr gəlir, dünya Azərbaycanlıların həmrəyliyi üçün gəlir. Əslində, Azərbaycan hakimiyyəti anlamalıdır ki, onun üçün yaxşı fürsətdir ki, nəinki yeni həbslərə itməsin. Köhnə, öncədən tutduğu siyasi məhbusları azad eləsin və Azərbaycan bir qədər rahatlayaraq 2023-cü ilə qədəm qoysun. Sağ olun, hamınız bu prosesi diqqətdə saxladınız. Çox təşəkkür edirəm. Təşəkkür edirəm. Lakin buna baxmayaraq, bu qatlarına qatılmaqla bir neçə fəallar atılır.
Azərbaycanda artıq sərbəst toplaşma azadlığı tam olaraq qadağan olunub. Xalq cəbhəsinin bir çox funksionerləri gecədən artıq saxlanılıblar. Bir çoxlarının evinin qarşısında artıq polis postları qoyulub. O cümlədən digər ictimai siyasi fəalların da həmin aksiyaya gələ bilməməsi üçün profilaktik tədbirlər görülür. Və Azərbaycan hakimiyyəti artıq utanmır dünyadan nümayiş etdirməyə ki, o polis himayəsində olan bir rejimdir, polis rejimidir. Baxın, hər yerdə, bu gün orada apellyasiya məhkəməsində, bu gün burada. Bax, indi biraz hündürdən kameranı qaldırsaq, orada polis avtobusunu görüb çəkə bilərsiniz. Deməli, hər yerdə çox güclü şəkildə polis iştirakı. Hər yerdə polis iştirakı. Hər şey qadağa üzərində, hər şey repressiya üzərində. Başa düşmürlər ki, onsuz da dünyadakı qlobal dəyişikliklər bütün tək adam hakimiyyətlərinin sonunu gətirəcək. Biraz artıq repressiya, xalqa qarşı biraz daha böyük pisliklə. Tutaq ki, hakimiyyəti bir neçə ay uzatdın öz təbii ömründən. Nə verir ki bu? Ona görə Azərbaycan xalqı ilə qarşı durmaya getməyə dəyərmi? Ona görə bütün dünyadan təcrid olunmağa dəyərmi? Ona görə də hesab edirəm ki, səhv yoldadılar, o cümlədən aksiyaların qarşısını almaqda aşırı polis gücündən istifadə eləməkdə də səhv yoldadılar. Bunların hamısı əminəm ki, müvəqqətidir. Keçəcək, Azərbaycan böyük bir açılımın ərəfəsindədir. Sağ olun. Sağ olun. Zahar ana. Zahar ana. Zahar ana.